İttifakı ölçelerinde illik korrupsiya 323 milyar dolar təşkil etmiş. Birinci Avropa oyunlarına dəstək Vətəndaş Cəmiyyəti Koalisiyası daha bir dərin masa keçirib. İyunun 6-sında Beynəlxalq Mətbuat Mərkəzində təşkil olunan müzakirə masasına koalisiya üzvlərindən başqa digər QHT təmsilçiləri və jurnalistlər qatılıb. Bunlar əlbəttə bir insanın belə məqalə ilə çıxış etməsi gedən prosesləri dəyişə bilməz. Amma sözsüz ki, biz ayıq olmalıyıq və cəmiyyət olaraq iradəmizi ortaya qoymalıyıq ki, hər hansı bu cür ikili standart çərçivəsində yanaşmalar Azərbaycanda prosesləri yolundan döndərə bilməz. Vətəndaş Cəmiyyəti Koalisiyası bu dəfə də beynəlxalq insan haqları təşkilatlarını, birinci Avropa oyunlarını boykot edən ölkələri başlıca tənqid hədəf seçib. Belə tənqidlərin mərkəzində isə 3 şəxs yer alıb. Michel Fors, Dünya Mijatovic və Nils Muzniks. Bu 3 şəxs həm özlərinin mandatından kənara çıxıblar, həm də təmsil etdikləri qurumların mandatına daxil olmayan bir şəxs olacaq. Və bu məsələ xüsusi qeyd olunmalıdır. Bu üç şəxs kimdir və niyə diqqət çəkir? Michel Fors BMT-nin xüsusi məruzəçisi, həm də hüquq müdafiəçisidir. 2008-2013-cü illərdə Haiti-də BMT-nin insan haqları eksperti çalışıb. O, Fransada UNESCO-nun insan haqları bölməsinin və Amnesty International-ın Paris bürosunu rəhbəri vəzifələrində daşıyıb. Dünya Mijatovic, Bosniya-Hersegovinalı media ekspertidir. Sarayeva, Balonya Üniversitetlerini ve London İqtisadiyyat Məktəbini bitirib. İngiliz, Alman, Fransız ve Rus dillerini bilir. Hazırda ATƏT-in media azadlığı komissarıdır. Nils Muzniks, əslən Latviyalıdır, ABŞ-da təhsil alıb. Kaliforniya Üniversitetində politologiya doktoru ünvanını qazanıb. İnsan haqları sahəsində 20 il çalışıb. İnsan haqları üzrə beynəlxalq müşahidəçi və təlimçi olub. İnsan haqları problemləri, irqçilik və azadlıqların hüquqları sahəsində kitab və məqalələrin müəllifidir. 2012-ci ildən Avropa Şurasının insan haqları komissarı çalışır. Və eyni zamanda İndi haqqında bugünkü bizim tədbirimizdə qeyd olunduğu kimi BMT-nin insan haqları müdafiəçiləri üzrə xüsusi məruzəçisi Michel Fors'un eyni zamanda ATƏT-in media azadlığı üzrə təmsilçisi Dünya Mijatovic'in eyni zamanda Avropa Şurasının insan haqları üzrə komissarı Nils Muzniks'in birgə hazırladığı yazıdadır. Birbaşa deməli, Azərbaycan dövləti ölkəmizin siyasəti hədəf seçilir. Və bu bir də onu göstərir ki, deməli, birinci mərhələdə maksimum çalışırlar ki, Azərbaycanın ləqələsində və beynəlxalq aləmdə oyuncuna zəmin edəcək. Sözü gedən şəxslər iyunun 3-də Open Democracy portalında idman insan haqlarını göz ardı edə bilməz başlıqlı ortaq məqalə yayımlayıblar. Məqalədə deyilir. Son illər, özəlliklə son 12 ayda narazılıq bildirmək və güc sahiblərini təftiş etmək Azərbaycanda çox riskli bir işə çevrilib. Xeyli sayıda jurnalist və insan haqları fəalı şiddətli təzyiqlərə məruz qaldıqlarından tənqidə dözümsüz siyasi sistemin əlində azadlığını itiriblər. Bu fəal və jurnalistlərlə illərcə əməkdaşlıq etmişik və onları yaxşı tanıyırıq. Bilirik ki, cinayətkar deyillər. Bu ölkələr qeyd olundu burada. Avropanın əksər ölkələrində olmayan demokratiya günlərindən tam səmiyyətlə deyirəm ki, Azərbaycandan mövcud olan demokratiya. Bu məqalədən sonra 1-ci Avropa oyunlarına dəstək Vətəndaş Cəmiyyəti Koalisiyası dəyirmi masanı məhz həmin məqaləyə həsr edib və etirazını səsləndirib. Koalisiya bəyan edib ki, Azərbaycan demokrati və insan haqları sahəsində bütün beynəlxalq öhdəlikləri yerinə yetirir. Beynəlxalq insan haqları təşkilatları isə bunun əksini deyir və həbsdə olan hüquq müdafiəçiləri, jurnalistlər və siyasi fəallara görə davamlı narahatlıqlarını bildirirlər.